Sumqayıt şəhər məktəbəqədər təhsil müəssisələrində daim vətənpərvərlik mövzusunda tədbirlər keçirilir. Uşaqlara bu hisslər aşılanır. Belə bağçalardan biri də 39 nömrəli körpələr evi uşaq bağçasıdır. Bağçada torpaqdan pay olmaz adlı vətənpərvərlik mövzusunda tədbir keçilib. Tədbirdə çıxış edən bağçanın müdiri Esmira Musayeva bildirib ki, balacalara vətənpərvərlik hisslərinin aşılanması bağçadan başlayır. Vətən hər birimizi müqəddəs səcdəgahı pənah yeridir. Dünyada ən böyük qəhrəmanlıqlar da məhz vətən naminə edilib. Azərbaycan torpağı müqəddəs torpaqdır. Bu torpağa qanı tökülən igidlərin yazdıqları tarix və etdikləri igidliklər Azərbaycanın müqəddəs torpağını daha da ulu edib. Tədbirdə balacalar vətənpərvərlik mövzusunda şeirlər söyləyib mahnılar oxuyublar. Şəhidlər üçün yazılan hekayətlər həm də gələcək nəsillər üçün ibrət dərsidir. Qoy onlar xeyri şərdən, ağı qaradan ayıra bilsinlər. Vətən yolunda şəhidlik əsl vətəndaşlığın ən ali zirvəsidir. Bütün zirvələrdən yüksəkdə duran ilahi bir zirvə, həm də o adi gözlə yox, yalnız mənəvi gözlə görünə biləcək bir zirvədir. Məhz buna görə də bugün gənclərin vətənpərvərlik tərbiyəsindən danışdıqda, gənclərimizin vətənpərvərlik ruhunda yetişdirilməsindən söz açdıqda, mütləq vətən yolunda canından keçən igidlərin həyat yolundan söhbət açmaq lazımdır. Tariximizə nəzər salsaq görərik ki, elimizin, obamızın ən gözəl ənənələrindən biri də torpağa, ana yurda, vətənə bağlılıq, xalqımızı zaman-zaman yadeliş xalçalardan qorumaq, vətən üçün canından keçmək olmuşdu. Elə buna görə də xalqımızın vətən uğrunda, torpaq uğrunda canından, qanından keçən saysız-hesabsız unudulmaz qəhrəmanlar olub. Vətənpərvərlik hər kəsin doğulub boya başa çatdığı elinə, obasına, yurduna, vətəndaşı olduğu ölkəyə məhəbbətdən doğan ən ali və əzəli hisslərdir. Vətən naminə çalışmaq, onu qorumağa hər an hazır olmaq, bu yolda qəhrəmanlıqlar, fədakarlıqlar göstərmək, vətənin, xalqın, soydaşlarının hər bir uğuruna sevinmək hissi təbii olsa da bütün digər hisslər kimi tərbiyyə ehtiyacı var və təbliğat yolu ilə daha da möhkəmlənir. Bugün yeniyetmə və gənclərin vətənpərvərlik tərbiyəsi prioritet istiqamətlərdən birinə çevrilib. Tədbirdə balacalar vətən uğrunda canlarından keçən qəhrəman oğul və qızlarımızın xatirəsini əbədiləşdiriblər. Vətənçilik hissi, vətənçilik əxlaqı, vətənpərvərlik mənəvi əxlaqi fenomen kimi vətəndə, azərbaycanlıların məskunlaşdığı müqəddəs məkanda yaranır və inkişaf edir. Sonda çıxış edən Qarabağ qaziləri Adil Baxşəliyev və Tofiq Musayev balacalara uğurlar arzulayıblar. Gülbahar Ülkər Şəmsistan, Fikrətli İlbrus İsmayılov, Dünya TV.